Rəvanə Abdullayeva, xoş gördük sizi və bu günləri Şirvan şəhərinin Apellyasiya Məhkəməsində proses getdi və o proseslə bağlı sizdən soruşaq. Necə oldu birinci məhkəmə prosesi? Şirvan məhkəməsində qəşəng keçdi, şükür Allaha yaxşıdır. 2 həftə verdilər, ayın 1-nə təxirə salındı. İndi görək inşallah yaxşı olar. Qərar bizə tərəf verilər. Mən istəyirəm ki, bu işə düzgün baxılsın. Uşaqlarınızın neçə yaşı var? Uşağımın birinin 8, birinin 7 yaşı var. Yəni mən istəyirəm ki, anıya çatsın da, uşağın az yaşlıdır. Biz dünənləri getdik ki, uşağımızı görməyə. Getdik. Harda xanım? 49 nömrəli məktəbin Bakı yaxınlığında, şəhərində, Bakı şəhərində. Getdik, yaxınlaşdıq uşağımızı görmək üçün bacımla. Getdik görməyə. Biz istədik uşağımıza yaxınlaşaq, görək də, qucaqlayaq uşaqdır da, bizim körpəmizdir, odur, biz də anıyıq. Görmək üçün getdik. Bu bizə Polad yaxınlaşdı, bizi tutdu, iki bacı ikimizin. Kim? Polad yoldaş, keçmiş yoldaşım. Polad, Piriyev Polad mənə yaxınlaşdı, bacıma yaxınlaşdı. Ona bir yumruq, mənə saçımdan tutdu, sürüdü. Bacımın da uşaqları, iki uşağı yalvardı ki, ana bizi də apar. Biz görüşmək üçün getmişdik. O yalvarandan sonra üstünə getdilər, bacımın üstünə qaçdılar. Bacım da dedi, mən anıyam. Ürəyi dözmədi. Uşağın götürdü, getdi. Amma mən onların əlindən çıxa bilmədim. Mənim tutdu saçımdan, mənim uşağım qucaqladı məni. Möhkəm qucaq, ana başına dönüm məni də apar. Yalvardı, yaxardı. Dedi Rıza gel getdi. Ana bizi də, məni də apar. Vəkilimi gətir, onu gətir, məni apar. Tutdular, sürüdülər uşağı da benavan. Tutdular. Demə ala bilmədim uşağımı. Atam gil bizə işgəncə verir. Özü də deyə bilər. Mən ağladım onun qabağında. O ağladı. Ana məhkəmə nətər eləyəcək? Mən qərarı orada deyəcəm ki, mən səni istəyirəm, anamı istəyirəm. Atam gil bizə orada məktəbə aparanda dəfələrcə demişik ki, Rıza gəl maşından atlanaq, dey bizi qoymadılar. Bizi qoymurlar. Kilitləyirlər maşının qapısını ki, biz buradan atlanmayaq. Ya bir yerdə otururlar söhbəti, Rıza gəlib deyir, ana biz evdə oturduq, ikimiz Rıza ilə Əziz oturublar ki, söhbət eləmək üçün nətər eləyək, necə eləyək. Biz burada məni zülmlə müəllimlər orada məcbur Polad, Piriyev Poladın əlindən aldılar. Uşaq da qucağımda. Uşaq benava yapışıb qucağımdan. Ya, zülmlə əlindən aldılar, çərə atdılar. Dedi, ölmək istəyirsən? Aldılar, çəri apardılar. Çərə aparandan sonra şöbədən çağırıldı polislər. Biz 102-yə zəng elədik ki, yəni biz döyülürük də. Gəl kömək eləyin. Hə, biz zəng elədik, gəldi, 102 gəldi, apardı, araşdırdı, izahatı verdi. Biz oradan çıxdıq. Biz döyülmüşük, biz işgəncə görmüşük qarşı tərəfdən, uşağı görmək üçün getmişik sadəcə. Mən Şükürov Rahil Sarbaloğlu, Cəllabad rayonu Azərbaycan küçəsi, ev 29-da yaşayıram. Sadəcə olaraq bunun həyat yoldaşının qardaşı, qaynı da, Rəvanənin qaynı mənə şəkil göstərib, kimdənsə şəkilimi alıb, mənim şəkilimi göstərib, aparıb gör başqa qızla şəkilim olduğuma görə babı şəkildir. Göstərdiyinə görə qaydı mənə deyib ki, mənə də məhkəməyə çağırıb, məhkəmə deyib ki, bu şəkil bunu tanıyırsan bu qızı. Çönüb arxaya məhkəmə məni qoymayıb baxmağa. Baxsaydı əlbəttə ki, deyərdim ki, bu qız bu qızdır, həmin qızdır. Sadəcə olaraq mənim özümə də, Rəvanəni qoyaq, mənim özümə də haqsızlıq eləyiblər. Mənim çox özümə Cəllabad rayon məhkəməsi mənim özümə də haqsızlıq eləyib. Sadəcə olaraq vətəndaşı mən özüm görməliyəm. Bəlkə də adam yoxdur məni yoxlamaq üçün, sınamaq üçün çıxardıbsınız bura. Sizdən artıq dərəcədə xahiş eləyirəm. Mən indi bugünkü gündə Şirvan şəhərinə polisiya məhkəməsindəyəm. Məhkəmə görə indi hakim nə qərar çıxardacaq? Biz qanun qarşısında hamımız elə adicik. Yəni qanun nə olacaq, o da elə olunacaq. Sizdən artıq dərəcədə xahiş edirəm, bu işi ciddi yanaşdırasınız. Yanaşasınız ki, bu iş düzgün aparılsın. Düzgün aparılmayacaq, mən prezidentə yazacağam, Mehriban Əliyevə yazacağam, baş nazir Əli Həsənova yazacağam. Yəni dövlət nümayəndələri qanunla ciddi rüşvətxorluq yox. Qanunla, rüşvətsiz kim qanunla iş görürsə mən onlara yazacağam. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənim bu işimə düzgün baxılsın. Polad mənə başqa bir şəkil atıb. Güya bu mənim Rəvanə ilə şəkilim var. Mən də Rəvanəni Rəvanə tanımıram. də onun yoldaşıdır. Rəvanə onun yoldaşıdır. Mən onu tanımıram. O birincisi, o özü pis adamdır. Siz ifadəmə görə üzr istəyirəm. Mundar adamdır ki, arvadının şəklini gətirib mənə göstərir. Bu bir, ya da gəlininin şəklini mənə gətirib göstərir. Bu bir, ikincisi də ki, o şəkil o şəkildir. Başqası ilə mənim şəklim olub, gətirib məni hakimə verib, hakim məni çağırıb, bunu tanıyırsan. Çönüb arxaya baxmamışdı, istəmişəm. Demişəm ki, görüm elə həmin adamdır, həmin adamdır. Hakim də qayıdıb deyib ki, baxma da, bəs eləyir, çıx çölə. Bu işi bir neçə qanunsuz olmaz axı. Qanun var, cənab prezidentin çıxartdığı sərəncam var. Qanunda yalan danışan da özü məsuliyyətə cəlb olunur. Mən yalan danışmıram. Sadəcə olaraq siz məni vadar eləyirsiniz, mən yalan danışmışam. Demək elə çıxır ki, siz şəkil başqa adam. Hə, şəkil başqa adamdır, şəkil başqa adamdır. Bu sadəcə bu qızın da adı Rəvanədir, ancaq bu qız o qızdır. Rəvanə xanım haqqında nə deyəsiniz? Rəvanə xanımı mən bir kətçi kimi tanıyıram, bu namuslu qiriyyətdir. Mənim qohumum yadım deyil, sadəcə olaraq mənim dədə kətçilərimdir. Sadəcə olaraq mən elə bir şey olsa, mən onun naxarı kətdə bilərdim ki, məsələn bunun bu işləri var. Onda elə bir şeyləri mən görməmişəm. Kətdən də maraqlana bilərsiniz. Gülməmmədli kəndində Cəllabadın Sabitli idi, Üçtəpədir, Gülməmmədlidir, Bozayra. Oradan da maraqlanan heç bir onun problemi yadı yoxdur. Fəhləçiliklə onun qapısında girib kartof əkir, bunun qapısında noxud eləyir. 10 manat, 15 manat qazanıb balalarını yedizdirir. Ondan başqa mən heç zət deyəmərəm. O da namuslu qiriyyətli qızdır. Əxlaqsız kim ona deyirsə, əxlaqsız siz də məni bağışlayın. İfadəmə görə üzr istəyirəm, əxlaqsız özüdür. Abdullayev Adiləm, Gülməmət kəndindən ikiz qızlarım Üçtəpə kəndinə gəlin köçüb. Onlar heç o evdə normal ailə kimi yaşamayıblar. Allahın onlara bir zaksını eləməyiblər də, yəni bir zaksları da olmayıb. Cənab Vilayət Eyvazov, nazirimiz, gözəl nazirimiz. Uşaqlar anasında olmalıdır, az yaşlıdır. Nə olsun, uşaqlar anasınındır. Gedin, sərəncam verəcəm, uşaqları analarına qaytaracaqlar. Məktəbdən çıxanda biz uşaqları anaları görsün. Oğurluğa zada getməmişdik. Uşaqlar nəvəm Əziz, İrza, Nazilə. Polad öz oğlunun əlindən tutmuşdu, onlar arxada qalmışdı. Ki, qaçdıq ki, uşaqların üstünə görüşə, öpüşə uşaqları görmür. Axı, uşağı mən saxlamışam, biz saxlayıq, məndən qalıyıq uşaq. Qışqırdılar, nənə deyirən, ana deyirən, Ürfanın balaları qaçdı üstünə, onları tutduq, götürdük. Atdıq taksi ilə getmişdik, apardım taksi maşınına. Özü dedi də. Hə, uşaq özü dedi, ana başıma dönərəm, mənə başıma, anasına dönərəm, ana başıma dönərəm. Mənə birdən dedi, ən arvadları mənə incidik. Mənə vurur, məni yuyunduran, nə bilim, mənə vurur. Abdullayeva Rufana İlham qızın apellyasiya şikayətinə bax, Rəvanın apellyasiya şikayətinə baxıldı. Apellyasiya şikayəti məhkəmə kollegiyasının tam hər tərəfli və obyektiv araşdırma aparıldı. Yəni vəsatətlərin təmin olunması ilə əlaqədar və bəzi sübutların yenidən məhkəmə təqdim edilməsi ilə əlaqədar işin baxılması 01 may 2025-ci il tarixə təyin olundu. Hesab edirəm ki, hörmətli məhkəmə kollegiyasından hər tərəfli tam və obyektiv araşdırılmış qərar qəbul olunacaqdır.